Bir dənə də qayıdaq hədisə və sözümü tamamlayım. Bir 10 dəqiqə sözümü inşallah tamamlayaram. Ha, bəli. Buyurur ki, nişatən fi huda, təqvalların sevinci hidayətlərindədir. Yəni, hər bir nişanə tapanda Allaha doğru gedən yolda ürəyinə sevinc gəlir, qəlbi şaddanır, fərəhlənir. İnsanın mənəvi sağlamlığı nəyə bağlıdır? Necə bilək bu adam düz adamdır, sağlam adamdır? Necə bilək də? Axı, bilmirik bunu. Necə bilək? Necə həkimə gedirik? İlkin müayinələr var da, ilkin. Oturan kimi deyir, nəbzivi yoxla, bir də təzigi. Əsasən, məsələn, həkimlər daha yaxşı bilir. Bu, sağlıq durumu haqqında ilkin fikrin formalaşmasına lazımdır. İnsanın mənəvi sağlamlığını necə müəyyən eləmək olar? Onun ən birinci vasitəsi sevincdir, şaddıq. Nə qədər şadsan, nə qədər şadsan, o qədər sağlamsan. Nə qədər pozitivsən, o qədər sağlamsan. Mənəviyyatın nəbzi sevincdir, şaddıqdır. İlk olaraq adamı müayinə eləyəndə gör, sevincin nə qədərdir, dərin deyə yox, nəyə sevinir, nəyə qəmlənir. Bundan biləcəksən ki, bu adam hansı dərəcədə sağlamdır. Bir adam səthi şeylərə sevinirsə, səthi şeylərə qəmlənəcək və xəstə adamdır o insan. Kim gördüsə özündə, ürəyində qəm var, acı qəm var, istiğfarın birinci yeri budur. Əstəğfirullah, Rabbi və tubu ilə desin, diyanmadan desin, ta bunu ürəkdən çıxardana qədər. Asan məsələ deyil. Ta o şadlığı qəlbə qaytarana qədər. Gördün ki, şad deyilsən, dünyanın qəmləri çöküb sənin ürəyə və otur nəfsünlə danış, mən bunu eləmişəm özümlə. Təcrübədən keçirdim sizə bugün danışıram. Otur nəfsünlə, özünlə danış, deyilən, ay nəfs, ay mən, nə olub, dərdün azarın nədir, dərdün sərin nədir? Danışdır onu, nə versələr indi sənə sevinərsən. Otur məntiqlə, özünlə danış, bax, nə versələr sevinərsən. Sonra deyilən, hə, tutaq ki, bunu verdilər, nə olsun, nə olsun? Qov da, axıra qədər qov özü dirə divara ki, bax, danış, mənə cavab ver. Oturub qəmli-qəmli baxma. Deyilən ki, qəm küfürdür, qəm küfrə yaxın bir haldır, istiğfar elə. Deyirlər, bilmirsən niyə qəmlisən, yenə ümumi istiğfar elə, səbəbi tapmadınsa. İstiğfar elə, ta o qəm ürəyindən çıxana qədər, çünki qəm müddət, qəlbində qaldığı müddətdə, bilirsiniz, neyinir, bir evi necə görsün uçurdallara, qəlb evini elə viran eləyir. Qəmin səbəbini tapıb onu əzmək lazımdır. Gördün ki, səbəbi var, deyilən, bunun haqqında düşünməyəcəm. Düşündüyüz artacaq bu. Səbəb də tapa bilmədin, istiğfar eləyin. İrfan bax budur. Arif adamdır. Arif adam kimdir? Arif adamın əlaməti zikir deməsi, təsbih əlində çevirməsi deyil. Arif adamın əlaməti gör nə qədər şaddır. Arif yəni sevincli adam, şad insan. Mən neçə dənə Arif haqqında kitab oxumuşam, birinci deyirlər ki, bu adam məst idi, məst, sərxoş. Sərxoş halda sevincdən gəzirdi, sərxoş. Hələ gizlədirdi, amma şadlığı sirayət elirdi başqalarına. Deyirlər, ona yaxınlaşanda ürəyimizə sevinc gəlirdi, rahatlıq gəlirdi. Sevincə nəzarət eləsin insan gərək hər an. Bax, irfan budur. İrfanın ən uca məqamı nədir? Riza məqamı deyilər. Riza nədir? Allahdan razı olmaq. Razı olmaq yəni nə? Sevinc, şadlıq. Mən, bilirsiniz necə, dərmə sığmıram, yerə göyə sığmıram sevincimdən. Bu, irfan deməkdir. Bəzi qəhqəhə ilə gülüb rəqs eləyənlərə baxmayın. Alladırlar özlərini valla. Valla alladırlar. O sevinc deyil, şadlıq deyil. Sevinc bir sürü nə qədər olmalıdır? O raket görsənə qalxır. Sevincin təzdiqi o qədər olmalıdır ki, ruhu ərşə aparsın. Sevincin təzdiqi olmalıdır. Sevinc o qədər təzdiq yaratmalıdır insan daxilində ki, birdən ruh göyə pərvaz eləməlidir. Sevinc o həddə olmalıdır. Övliyalar necə şad idi? Təsəvvür eləyə bilməliyik. Bir dənə də söz deyim, bağışlayayım, sözümü bitirim. Sevincin səbəbi nədir? Niyə görə şad olaq? Bir dənə səbəb var, adam ona görə sevinəndə göydə mələklər alqışlayır adam. Göydə mələklər alqışlayanda da yerdəkilərin reaksiyası səni maraqlandırmır.
Beş dənə tərifə özündən çıxmırsan. Göyün mələklər adamı alqışlayanda. O hansı səbəbdir ki, o səbəbə görə sevinəndə göydə mələklər sənin başına dolanır. Deyir, buna baxın, bəndə bax budur. Niyə şadsan? Soruşuram, niyə? Niyə yerə göyə sığmırsan? Niyə hər şeyi yemək istəyirsən sevincindən? Ramazan ayında olur, adam havanı yemək, udmaq istəyir. Baxırsan, sevinirsən. Niyə? Bu nədir? Sevincin səbəbi nədir? Deyir, heç, böyük bir dənə hadisə olub, xəbərim var, mənə bağlıdır bu hadisə. Deyirsən, tezdir görüm, səni sevindirən bu hadisə nədir, bunun adı nədir? Cavab verir ki, Allah mənə məhəbbət nəzəri ilə baxıb və iradə eləyib məni yaradıb. Məni yaradıb, məni. Mən Allahın nəzərindən keçmişəm ki, filan kəs, filan kəs. Mən Allahın iradəsində olmuşam, mənə bunun sevinci bəsdir. Heç bir problem bu sevinci ürəyimdən çıxarda bilməz. İmam Səccad əleyhissalam buyurur ki, biz bir ömür bu sevincə görə ibadət edirik. Biz bir ömür var olduğumuzun sevincinin cavabını qaytarmaq üçün Allaha səcdə edirik, ibadət edirik. Ki, nə yaxşı mən varam, məni sən yad eləmsən. Bir dənə desələr ki, məsələn, filan vəzifəli şəxs səndən danışdı, düşündü. Nə qədər vəzifəsi yuxarı olsa insan doğrudan 100 dəfə soruşur, məndən danışdı, deyim mi? Allah səni nəzərindən keçirdib, şəxsən səni filan kəsi, deyib ki, mən bunu xəlq eləyirəm. Bu, Allahın sevgisinin ilk təzahürüdür. Quranda ayəyə baxın, həl ətə aləl insan, xeynun minəddəhr, ləm yəkun şeyən məzkura, Quranın gözəl dilinə baxın. Deyir, insan üçün elə bir zaman var idi ki, düşünəcək bir şey deyildi. Yəni, heç kəsin belə bir adam haqda məlumatı yox idi. Sən bir gün yox idin, sən filan kəs, yox idin. Heç kəsin xatirəsində, yaddaşında yox idin. Sən yox idin, səni xəlq elədilər. Sən təşrif gətirdin Allahın sevgi məkanına, fəzasına. Bunun sevinci azdı mı ki, səni dünyanın problemi qəmləndirsin. Bundan sonra da nemətlər başlayır artmağa. Allah görəndə biri şaddır, deyir, yağdırın nemətləri. Adam fikirləşir ki, Peyğəmbər mənə görə gəlib. Həzrəti Zəhra mənim anamdır. Mənə görə gəlib. Mənə şəxsən. Bizə deməyin, deyirəm, mən filan kəsə görə Həzrəti Zəhra gəlib. Onların nəzərindəyəm mən. İmam Həsən, İmam Hüseyn, İmam Zaman indi mənimdir. Mənimdir, məni sevir, mənə görədir. O zaman bilirsiniz nə olur? O zaman bu ayə var ya Quranda İnna lillah və inna ileyhi raciun. Deyir, müsibət yüz verdi, hər adamın başına bir problem gəlir. Bu sözü deyərlər. İnna lillah, yəni mən Allahınam. Oğlum da Allahındır, qızım da Allahındır, dünya. Nə verib onundur? Özü verib, özü alıb, öz yanında əmanətdir. Bu belə. İkincisi, inna ileyhi raciun. Ona tərəf gedirəm mən, həmin o məni xatırladıb sevə-sevə yaradanla görüşə gedirəm mən. Yolda deyil, axı sənin bu problemlərin var, deyilsən, sən Allah diyan, diyan, toya gedirəm mən, mən görüşə gedirəm. Eybi yoxdur da, yolda indi bir problem də çıxar. O hərəkətin sevinci, o xəlq eləyənə doğru hərəkətin sevinci bütün qəmlərə qələbə çalır. Şəhidliyi dəlicəsinə istəyən insanlar, bax bu sevincə giriftar olan adamlardır. Arzusu şəhadətdir, ancaq o sevincli anları görməkdir. Bu həm də çox ağıllı adamdır ki, dəli oxşayır. Yadda saxlayın, çox ağıllılar cahil cəmiyyətdə dəli kimi qəbul olunur. Bu bir qaydadır, dəli kimi görürlər onları. Qəşəng həyat budur, qəşəng həyat budur. İnanın, insan bu sevinç üçün yaranır. İnsanda bu sevinç olmazsa əgər, dünyanın ən sevincli anı istirab olmalıdır insan üçün. Bilirsiniz, dünyanın ən şad günü nədir, nə toydur, nə münə təsəvvür edin, haradasa dincəlin, istirahat edin. Ona görə adam gərək səbr eləsin, desin, vay, bu, budur, bu mənim üçün olan şadlıq, sevinc budur. Adamı sevinc anında, nəinki elə qəm anında, sevinc anında o Allaha qovuşmaq sevinci saxlamalıdır ki, dünyanın aşağı sevincinə səbr eləsin. Heç olub ki, dünyanın aşağı dərəcəli sevincinə səbr eləyəsiniz. Adam var, alqışlayırlar onu, ayağına dururlar, sevinir, başı gicəllənir. Adam da onu var ki, onu alqışlayanda, ona alqışlayanda, onu tərifləyəndə, bilirsiniz, səbr eləyir. Səbr eləyir. Deyir, da neyim dünyadayım, belə şeylərə dözməliyəm. Bu iki insanın fərqidir. Və
bir cümlədə axırda deyim, bunu da demişəm deyə də üzərində deyəmirəm. Sizi bu əzadarlıq qəmi, gecə gözyaşı o haqda olan hədislər çaşdırmasın. Bunlar da sevincin gözyaşı formasında təzahürüdür. Xanım Zəhra məclisində olduq bu yaxında. Mənə nə qədər adam mesaj yazır, əvvəllər belə şey olmazdı, elə bil insanlar da ayılır. Deyirlər, o ləzzətli günləri qaytarmaq istəyirik. Əvvəllər əzadarlıqda ləzzətli sözü işlədilməzdi. Bu əslində əzadarlığın mahiyyətidir. Qəlb sevinəndə hərdən gözdən yaş gəlir, hərdən adam təbəssüm eləyir. Ax, sevinç fərqli şəkildə təzahür olunur. Kərbəla hadisəsinin əzadarlığında, xanım Zəhranın əzadarlığında o gözəl səhnələr olmasaydı ki, adamı riqqətə gətirir qəlbini. O göz yaşı yorardı adamları çoxdan və adamlar bir gündə bunu qeyd eləməzdilər. Hərdən deyirlər ki, Məddaha baxır, deyir, bəh, bəh, bəh. Yasdır bura. Başa düşmür ki, bu atan dünyadan köçdüyü gün deyil. Bu yas, bunun elə gözəlliyi, bunda ki, bəh-bəh var elə bunun içində. O bəh-bəhdir sən ağladan. Xanım Zeynəbin o mara eytu illa cəmila, gözəllikdən başqa bir şey görmədim sözü təzahür eləyir səni. O gözəl səhnələri görürsən, bir şəkildə qibd eləyirsən, fərəhlə ürəyində olur və yanırsan paralel. Bu qəm sevincə sıx qarışıq bir qəmdir. Mən də ən ağır olan əzadarlıq məclisindən danışdım. O da acı qəm deyil. O sevincdir, şadlıqdır ki, gözyaşı şəklində zuhur eləyir. Bir qədər vaxtınızı çoxaldın. Allah bizi öz istəkli, sevimli bəndələrindən qərar versin və ələl-əssalamın bu həmmam xütbəsində vəsf elədiyi təqvalı insanlardan qərar versin inşallah. Əudu billəhi minəşşeytanirracim. İzə cəə nəsrullahi vəl-fətr və rəyitən nəsə yədxulunə fi dinillahi əfvacə əsəbbih bəxəmdə rabbikə və əstəğfirhu innəhu kənə təvvabə. Sədəqəllahu l-aliyyül-azim.